Salam, hər vaxtınız xeyir olsun hörmətli izləyicilərimiz. Bu gün sizə təqdim edəcəyim ev 4 otaqlıdır. Yerləşir bax bu yoldan 150 metr məsafədə bu yol. Bu yol Bakı-Sumqayıt yoludur. Xırdalan dairəsi. Burdan Havaqzal metrosuna təxminən 2 kilometr məsafədir. Piyada düşüb gedirəm deyəndə 10 dəqiqə, 15 dəqiqə ordasınız. Maşınla isə təbii ki daha tez, 3 dəqiqə, 4 dəqiqəyə. İndi videonu sona qədər izləyin. Videonun içində ətraflı məlumatı siz görəcəksiniz. Salam hər vaxtınız xeyir olsun hörmətli izləyicilərimiz. Bu gün sizə xırdalından, xırdalan girişindən bir həyətini təqdim edirəm. Gördüz ki, belə hündür, gözəl çikilidir. Bura isə yoldu. Bax, görürsüz, yoldu. Yəni maşın bura yaxşı həyətə daxil olması çox rahatdır. Prospekt yoldan, əsas yoldan 150 metr məsafədə yerləşir bu ev. Yəni burdan 150 metr çıxdın trasa və avtovağzal metrosuna da cəmi 5 dəqiqəlik yoldur. Çünki məsafələr hər hansı 2 kilometrə yaxındır. 2 kilometrə yaxındır. Yəni o yolu piyada gedirəm deyəndə hər hansı 10 dəqiqə gedirsəm metroya. Amma maşınla gedəndə provkaları da nəzərə alsaq 5 dəqiqəlik yoldur. Və bu evin həyətidir. Həyətdə çox bəzi əşyalar var, onu başa düşürəm. Amma siz də başa düşürsüz ki, bu əşyaları burdan yığışdırmaq 5 dəqiqəni işit. Rahat maşın bu həyətə girir, rahat. Yerə gördüyünüz kimi metlaq döşənibdir. Metlaq döşənib yerə. Məqaz sayqacı burdadır. İşıq sayqacı da var. Su sayqacı da var. Daha doğrusu, göstərdiyim sizə su sayqacıdır. Mekənit rahat gedir ki, maşın girir və arada ki sol qoymaq, bir sanvar dəmləmək burada rahatlıqla mümkündür. Yerdən 3-4 daş kürsüdür, amma doldurulduğu üçün biz 2 daş kürsü görürük. 2 daş kürsü. Həyətimizə bir də nəzər salırıq. Əsas yoldan 150 metr məsafədə. Avtovagzalaya isə 5 dəqiqəlik məsafədə. Bu daxil olduq evin içində. Görürsünüz ki, döşəmə taxtadan, tavanı hündür plankşən betonlandı, üstünə daş da döş, taxta döşənlib. Demək, daxil olduq, sağ tərəfdə bizim qonaq otaqdır. Qonaq otağı gördüyünüz kimi qəşəng, iri qonaq otaqdır. İri qonaq otağıdır. Kvadrat olaraq, yəni ki, onlar bir bura bir 25 kvadrat, 25 kvadrat. Ev qoşa daşdan tikilib, yaxşı fundament atılıbdı. Bu evi tikənlər bu işin biliciləridir. Yəni Bu xırdalanda, xırdalanda bir də güclü rəqabət var. Qiymət, keyfiyyət və kəmiyyət. Bunlar hərində kimdə üstünlüsə, onun da evləri satılır. Bu ev bu ev də gördünüz kimi düzdür. Yalan deyə bilmərəm. Satış üçün tikilmiş evdir. Ancaq özü üçün tikilən evlərin əksəriyyəti daha keyfiyyətlidir. Çünki satış üçün bu evlər tikiləndə bütün o rəqabətə üstün gəlmək. Dəyiyim kimi qiymət, keyfiyyət və kəmiyyət. Əgər misal üçün bu tək daş olsa, əgər bu kəməri olmasa, fundament atılmasa, təbii ki, heç kəs almaz və ya da ki sonra problem olar. Bu biznesmen üçün. Problem olar və ona görə də heç vaxt evini keyfiyyətsiz tikib sonra özünü prokuratorlara salmaq istənməz. Biz qoşa daşdır. Ancaq özü üçün tikənlər ona baxmırlar. Özü üçün tikənlər əksər halda kəmir atmırlar. Çox şeydə xaltır yendirlər, keyfiyyətsiz tikirlər. Satış üçün tikənlər onu eləmirlər. Çünki bilirlər ki, bundan pul qazanırlar o insanlar. Əgər əv keyfiyyəti olsa, təbirlə ki, satılan olmayacaqdı. Demək, birinci mərtəbədə biz bir böyük zəl gördük. Saytar hamının poləti gördük. Və mətbəx gördünüz. Komisiya sistemində gördünüz ki, çəkilir. İndi qalxırıq ikinci mərtəbəyə. Plankin yoxsuz betondandır. Üstünə taxta döşənilib. Özüncə tikən heç kəs o qədər pul qoyub beton plankin eləmir. Elə taxtadan yığdırır, dililik bir qalxa bilmər. Amma satış üçün tikən deyir ki, yox. Tələbkar alıcı gəlib başlayacaq burada məyənə dava döyməyə. Çünki səs eləyir. Hərin keyfiyyətlidir. Burada belə bir yataq otağı, göründü ki, uşaqlar üçündür. Necə geniş evdir. Burada belə bir böyük yataq otağı. Balkona çıxışı ilə. Balkonun üstü görədiniz qabaqda göz açıqdır. Arğın qalda da açıqdır, bax. Həyətin qabağı 120 kvadrat yaşayış sahəsi var bu evlərin. 60 kvadrat birinci mərtəbədə, 60 kvadrat ikinci mərtəbədə. 4 otaq. Və evin də qiyməti, start qiyməti 64500 manata. Sənəd kupca. Sənəd kupca. Düzün qorşodadır. Bu işte. gördüyü divar nə qonulduqda. Mən hələ belə hələ özü üçün ev tikən görmədim ki, ikinci mərtəbədə qoşa daş tərəfi olsun. Əksəriyyəti ikinci mərtəbəni tək daş tikirlər, özü üçün tikənlər. Niyə? Çünki pul olmur, xaltura ilə başlayırlar hardasa qısatmağa, hardasa qənaət etməyə və nəticədə gəlir tək daş zəif bir ev olsun ki, girsin, yaşasın. Demək bu 4 otaq 120 kvadrat. Sələd küpçəyə yerləşmə yeri əla. Burdan çıxıb piyada gedirəm deyəndə 10 dəqiqə avtobusal metro üstündəsən. Cəmi 2 kilometr məsafəsi var. Qiymət 64500 manata. Hətta maşın girir. 65 min manata bina evi alıram deyəndə maksimum 70-75 kvadrat bina evi alırsan. 64500 manata. Amma bu evi bu evisiz aldıqda sizin həm həyətiniz olacaq maşın salmaq üçün, həm də sizin 120 kvadrat eviniz olacaq, 4 dənə otaq. 64500 manata, sənəd də kupca. Linkdə nömrə olacaq əmlakçı nömrəsi. Bu evlə bağlı nəsə sualınız olsa, zəng edin, danışın, gəlin evimizə də baxın. Hələlik bu qədər, sağ olun.